Geldi. Geldi. İnsin. Ne yazılıp bakım? Yaxşı ki varsan. Yaxşı ki doğumsan. Sen. Yaxşı ki doğumsan. Arzu tutun. Bir, iki, üç. Sağ ol. Varsan yaxşı ki. Eleme. Ne durayım ben? Pul versen. Ad günümde. Arayış. Arayış verilir. El yemeğini yer salman kızından ötürü ki hamileliğin ikinci dördüncü döneminde bir sen. Hamileliğin ikinci dördüncü haftasının döneminde bir sen. O hamileliğin ilkin dördüncü haftasının dövründe bir sayılı kadın. Mavi gözünde ulduzlar yatar, birce bakışla günü uyadar. Gel bakışınla baharı kaytar, kuşlar kayıtsın koy katar katar. Kulağa sözüme sen de bunu mu? Ön gözde yaram, ön gözden. Ne çantı sana? Güzel mi baktı? Gecem bu vakti. Ben konuram. Büyük kardeş. Kestim ben de ne balaca uşak hesap edersen. Koy şurayı yerim ben. Dongar beni oyunlara aldanır. Ha? Allah'ım sen öpürsün. Ne yaptın? Beş. Gecen hayra kalsın. Hmm. Ben, Mongol. Atamanım dövüşte ölüp.
məni, bax. Eyni özümə. Eyni sənsən. Burnu əsas, bax. Burnu heç. Yox. Mən gönənirəm, bax. Adamın üstündə Allah var. Burnu eyni qaynanamın burnudur. Yaxşı ki, qız olmayıb, yoxsa evdə qalar. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Kimin burnudur? Kimin burnudur, dedim? Özlənirəm, özlən gəlim, özlən gəlim. Zarafat edirəm. Deyirəm ki, bana eyni onun burnudur, ama yaxşı ki, kız olmayıb, evdə qalar. Zarafat edirəm. Olmaz, evdə, narahat olma. Oğlum. Nə qəribə səslənir, oğlum. Hey, oğlum. Bir dəqiqə. Biz ad fikirləşməmişik, uşaq. Tələsmə də, özüm bizə ki, mən əvvəlcədən demeyi düşünür. Sağ salamat da olsun, qoyar qıda tarat edirsin. Ay Allah, başladı yana bu gecik şübhələr. Ay, yaxşı da. Gədən yoxla görək, kim oxşayır. Bax, diqqət mi? Mənə oxşam. Bir qram da oxşanır. İndi bax. Burnu. Burnu, burnu, eyni burnu sən. Eyni özüm. Bıqlar da var. Yəqin bugün səhər-səhər bu bağçadan keçmişsən. Soruşursan, nədən bildim bunu mən? Çiçəklərin nəfəsində, saçlarının qoxusu, nərgizlərin xumarında. Bəsdir də, nə qədər şəkil çəksin? Bəsdir. Bilbəcərəm, ona görə qoymursun, bir şəkil çək. Qəşəksən. Yalan danışma, qəşək zəb deyil, Bilbəcərəm. Deyirəm, qəşəksən də. Qəşəksən deyil, sənə birazdan... ...yazılmaq, Bilbəcər olacaq, qarın dərəcə durmayın. Yaxşı. İstəməyəcəksin, yalan danışma. Eybəcərsən. Eybəcərəm. Ya, mən, bax... Günlərdir fikirləşirəm, otururam belə büzgüyə baxıram, özümə deyirəm ki, sən kimi yaraşıqlı, belə xarizmatik oğlanın bu qızın yanında nə işi var? Ya da ki, tərsinə yanında bu qızın mənim yanında nə işi var? Sən özün haqqında danışırsan. Dur da yanımdan, dur, dur Aydın, dur yanımdan, nə işin var mənim yanımda? Mənim yaraşıqlı oğlan da olsun, görəcəkim yaraşıq. Onlar mənə verdi xəbər. Onlar mənə verdi xəbər. Onlar mənə verdi xəbər. Demək istəyirəm ki, bu yaranan bir vəziyyətlə bağlı sizin bildirdiyiniz şikayətlərlə və aparılan ultrasəs müayinəsinə əsasən burada hamiləlik üçün yüksək risk var və burada demək olar ki, yaranan ciftin ayrılması və vaxtından əvvəl doğuş təhlükəsi ona əsas verir ki, biz mütləq sizi xəstəxanaya yatırmalıyıq. Lazım olan müayinələr və müalicə sizə aparılacaq ki, siz hamiləliyinizi normal 38-39-cu həftəyə qədər çatdırasınız.
Amma bu müddət ərzində sizə stres olmaz. Siz müəyyən yataq rejimi riayət etməlisiniz, özünüzü qorumalısınız. Sizdən isə Fərid bəy, bu vəziyyətdə dəstək olmağı çox önəmlidir sizin dəstəyiniz, diqqətiniz və həm onu, həm də evladını göz bəbəyiniz kimi qorumalısınız, stresdən qorumalısınız. Çox sağ olun, doktor. Əgər xəstəxana şəraitində qalsa, sona qədər hər şey normal olacaq? Bəli, biz bu istiqamətdə lazım olan tədbirlər aparacağıq ki, həm hamiləliyi davam olunsun, çünki uşaq hələ balacadır, o doğulsa normal tənəffüs problemi yaşaya bilər və ən azı 37-38-ci həftəyə qədər çatdırmalıyıq hamiləliyini. Xəstəxana şəraitində onun üçün daha təhlükəsizdir, həm ananın, həm körpənin sağlamlığı bizim diqqətimiz altında olacaq və əgər təcili bir vəziyyət yaranarsa, biz müdaxilə aparıb lazım olan yardımı göstərəcəyik ki, hər ikisinin həyatını xilas edək. Sən üçün çox darıxıram. Məncə mən sən üçün daha çox darıxıram. Yox, yaxşı da məncə, mən evdə təkim də, mən daha çox darıxıram. Güldürmə, mən daha çox darıxıram. Yəni, mən? Məncə sənə rahatın yerində deyil də, tək başına futbola baxırsan, televizor ürəyin istəyəndə yandırırsan, ürəyin istəyəndə səndirirsən, bütün ev öhdəliyindədir. Keyif edirsən. Sən mənim ürəyimsin. Niyə də yox, ürəyim deyilsin. Dəyişdim, bugün nə ürəyim deyilsin. Nəyinə bəs? Göz bəbəyimsin. Həkim necə deyirdi, onların ikisini də göz bəbəyin kimi qor. Göz bəbəyimsin. Darıxırsan burada. Ən çox sən üçün. Keyfin açın. Görmüsən mi? Enişsən. Aa, aa, eləmə, qoy yerinə, qoy yerinə. Güldürmə. Çağıracağım indi, palatadan qovacağım seni, eləmə. Həkim. Gəlin görün bu neyir. Aa, güldürmə məni. Ay, bir adam arvadına niyə bunu eləsin? Bax, hamilə arvadına niyə bunu eləsin? Çox aşağı oldu elə. Tirəm bu. Atma, at. Yaxşı, yaxşı. Eləmə. Bəsdir. Güldür. İstiqamətdən, müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan istifadə edərək bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqələrimizi atəşə tutmuşdur. Düşmən atəşi nəticəsində mülki əhali və hərbçilərimiz arasında itkilər var. Azərbaycan ordusu hal-hazırda düşmənin hərbi mövqələrinə atəşlər, zərbələr endirir və bu zərbələr nəticəsində düşmənin bir çox hərbi texnikaları sıradan çıxır. Azərbaycan düşmənə layiqli cavabını verdi və bir santimetr irəliyə gedə bilmədi. Düşmən dayandırıldı, ölkəmizin ərazi bütövlüyü qorundu. Sarsıdıcı zərbələr nəticəsində Ermənistan tərəfi məcbur olub, acı məqlubiyyətlə razılaşdı. Və mən bu barədə demişəm, bir də demək istəyirəm. Əgər bizim istəyimiz olsaydı, biz Ermənistan ərazisinə hərbi döyüşləri keçirə bilərdik.
Ancak bizim Ermenistan arazisinde hərbi hedeflerimiz yoktur. Ve böyle olan halde bir neçe günden sonra ateş dayandırılmıştır. Necəsən göz bebe? Hı? Ne oldu? Korkurum. Harbiden çok korkurum. Yaxşı olacak. Bilirsin de ben bugün ne kadar gözlemişim. Bilirim. Rəhmətli atam Qarabağ diye diye getdi bu dünyadan. Yəqin ki, bu müharibədə bütün torpaqları qaytaracaq. Təsəvvür elə mən görmədiyim Qarabağı görəcəm. Oğlumuz Qarabağı görəcək. Niyə? Keçə əsas məsələyə. Nə əsas məsələ? Sənə bir şey demək istəyirəm, amma... Qorxudursan tez elə, de. Tez de. Deyirəm de, gözlə. Qarabağlı günlərimizin tez gəlmək üçün Qarabağa gedirəm, Nigar, könüllü yazılmışam. Nigar, həyəcanlanma. Sakit ol. Yaxşı. Bu vəziyyətim də mənim. Yaxşı. Ağlan. Sən bilirsən, mən noyabrın 8-i Qeysəri olmalıyam. Bilirəm, bilirəm. Mənim yanında kim olacaq biz? Nigarım, əminəm ki... Yəqin ki, müharibə noyabrə qədər qutaracaq və uşağımız olanda mən sənin yanında olacağım, narahat. Ay, gedirək, istirahatı gedirək. İstirahatı gedirsən. Müharibənin ortasını gedirsən. Oğlumuz doğulanda sənin yanında olacağım, narahat olma. Birdən olmaz. Olacaq. Bir də ki, sən başıma bax, heykəltaraş adamsan. Sen silah tutabilirsin. Gitmeliyim. Elə bir istirahatı gedir. Nigar. Yok yok yok, ben razı değilim. Nigar'ım, düzün deyim. Hı? Deyim düzün. Dinin. Dinin. Aslında sen göre gedirim, bezmişim senin. Her şey zarafata salırı. Zarafat eləyəm, mən doğrudan deyirəm, gəl danışaq həkimlə, fikir edeyim. Yəni, mənim vəziyyətim belədir. Mən elə sənə oğluma görə gedirəm. Mənə görə gedirəm, oğlum. Mən Kəlbəcər rayonundanam. Amma Bərdənin Qazıqurdalı kəndində dünyaya gəlmişəm. Atam da qarmon ifadçısıydı. Allah ölənlərimizi rəhmət eləsin, amma atamı görməmişəm. Allah rəhmət eləsin. Atam mən doğulandan 24 gün sonra dünyasını dəyişib. Atam dünyasını dəyişəndən sonra anamın əziyyəti çox olub üstümdə. Elə anama aid də bir şeir yazmışam. Yaxşı da. Hə. Düz deyə qızmaqaradır, balacadır. Hədə, yaxşı, Ata var arxayın, ol ki var arxan, qolumun gücü var, qüvvəti vardı. Ana var atasız evlad böyüdür, qəlbində bir ata qeyrəti vardı. Atasız evlada yetim deməzlər, deyərlər arxası dayağı yoxdur. Arasız bir evlad görəndə məncə,
deyərlər, yetimdir, kimsəsi yoxdur. Mən Bakıda da olmuşam. Əslimiz isə Füzulidəndir. Atam qazidir. Birinci Qarabağ müharibəsində döyüşüb. Allah can sağ eləsin. Amin. Əmim oğlu da həmin müharibədə şəhid olub. Allah rəhmət olsun. Yeri beş olsun. Onların qisasını mən alacağım. Səndən başqa evdə musiqilə məşğul olan var? Yox əslində. Məktəb bitirəndə konservatoriya daxil oldum. Elçin Həşimov, Səbuyi Cəfərov mənim dərs deyiblər. Türkiyə göndərmişdilər məni festivala. Keçən illəri birinci solo konsertim oldu. Doğru. Nəsə? Belə romantik bir niyək şey, yox. Sevgidən var. Olar. Nə olmaz? Alo. Hə, Fərid. Ona səsdi gəldi o zaman. Eşitdin mi gəlin mahnını? Ha? Bura məlli başlı konsert. Valla. Doğrudan. O bir nəfər var, adı Toğruldu. Bütün gün Tarçalı. Xudayar oxuyur. Hələ bir də var. Aktör də adı Qurbandı. Biz ona ya artist deyirik, ya da aktörist. Yaxşı, ya aktörist deyirəm. Valla keyfdə, ey burada, narahat olma. Hadi yaxşı, həmişə keyfdə olasız. Necədir vəziyyətin? Ha, yaxşıdır vəziyyətim, sən narahat olma. Çox yaxşıdır. Yaxşı olsun. Cəbhədə nə xəbər var? Orada çox yaxınsız, yoxsuz. Ha? Çox uzaq, biz cəbhədən burada döyüş filan yox. Yaxşı, yaxşı. Elə olsun, özündən müvəyyətə, özünü qoru yaxşı. Sən də, nigarım, sən də. Bir də sən üçün çox darxıram. Mən də darxıram. Öpürəm səni. Yaxşı, mən də öpürəm səni. Mən daha çox sevirəm. Yaxşı da, yaxşı, yaxşı. Yalancı. Yaxşı. Mən daha çox sevirəm. Yaxşı, yaxşı. Yaxşı, nigar. Nigar, mən getməliyəm. Komandir gəldi, sonra danışarıq. Yaxşı, gedin. Tez-tez zəng vur, narahat qalıram, yaxşı? Yaxşı, yaxşı, Nigar, imkan olan kimi. Yaxşı, imkan olan kimi. Otur, otur. Nasılsın Arşan? Nasılsın? Konsert bitti. Sabah başka konsert başlayır. Ucuma geçirik. Gelin dincel. Sağ ol. Otur lan. Otur. Kızmırsız ya. Tutacak. Konsert bitti. İşteceğim. Hareket yap. Sabah başka konsert başlayacak. Hizma keçirik. Tarda, Toğru, familiyan nədir? Haciyev. Sarist, Xudayar Yusufzadə. Plömyotda Fərdəliyev. Manqan, Dijonu, Qurban. Nə gülürsən? Gör Fərid nə yazır. Deyirsən, mənə Allah göndərib. Hə də, düzdür də, çox istəyirsən. Sonrasını qulazı elədir. Sən mənə Allah göndərib, amma bilmirəm hansı günahlarıma görə. Zarafatından da qalmır orada. Gördün döyüş necə olur? Başa saldıq. Atıb bütün silah sursatlarını qaçırdı. Hələ bundan betər olacaq, darıxma. Bizdən xəbərləri yoxdur onun canavarlardan. Darıxma, müharibə də qutaracaq, sağ-salamat evə də gedəcək. İnşallah. Uşaqlar, müharibədən sonra neyini edəcəksiniz? Nə planımız var? Fərid, ən böyük arzum var. Kəlbəcəri görməkdir. Ata-baba yurdumu. İnşallah. Babam deyir ki, Kəlbəcərin havasından, suyundan heç yerdə yoxdur. Can dərmanıdır. Sənə bir söz deyim, bizim kənddə uzun ömürlər kəndidir axı. Deyir, bizim kənddə 90 yaşını yaşamayan adama deyirlər, cavan getdi. İnşallah müharibədə qutarsın. İstəyirəm ailə qurum. İnşallah. Ailəmi başıma yığım, gedim Kəlbəcərə. Özümə bir ev tikim.
külfəti topluyum. Qismət deyə, bəlkə elə məndə 100 il yaşadım. Niyə də yox, hə? Nədir? Qismət. Doğru, sən nə edəcəksən? Müharibədən sonra ikinci solo konsertimi hazırlayacağım. Arzum budur. Ata-baba yurdumda Füzulidə konsert verim. Bizə də bu dəvətnamədən dadından bir şey verərsən. Mütləq, mütləq. Özlə, qaqa, konsertdən sonra bizə qəşşək əvəli yeyibsmə. Qəşşək. Anca. Sən necəsən, artist? Ağzımda artist deyirsən, nə edəcəm? İstəyirəm sənədlərimi verim, incə sənət universitetinə. Nə bax, əsl sənin yerin oradır. Aktyorluğa. İnşallah. Sən necəsən, hara oxumsan? Mən... Rəssamlıq akademiyasını bitirmişəm, heykəl taraşam, deyəmə? Heykəllər düzəldir. Nə maraq o? Amma indi mənim təzə vəzifəm var. Nə? Ata. Ata olacam, deyəmə? Oğum olacaq. İnşallah. İnşallah. Həm görək də həkimlər deyib ki, əməliyyat noyabrın 8-də olmalı, sağ salamat. Gedəndən sonra oğlumu böyüdəcəm. Allah. İnşallah. Allah sağ ol. Oldu, yaxşı da vəziyyət. Yazır göz bəbəyim, hər şey əladır. Göz bəbəyim, məstəmin sərəki arxada dayanır. Göz bəbəyim, bu yaran qalma sakitçili idi. Göz bəbəyim, burada hər cür şərait var. Kes bebeğim, bütün gün çalıp okuyorum. Şükür. Kes bebeğim, seni çok Nədir, bir qoyaq var? Nədir, alaq? Tut. Konservəm götürsün, qaqaş. Qaqaş, götür konservəm. Bir şey qaldı. Alam. Kebab gedər deyə. Alam. Sağ ol. Oğul atası. Ay oğul atası. Aferin. Salamatlıqdır. Nə var? Şüllüdür. Uşağa fikirləşmirsən, hə? Hələ yox. Və nəyə gözləyir? At fikirləşər də, tapaq at. Razıdır. Xudayar. Xudayar. Həli. Nəvə nəsəb belə müasirdir. Əmrah. Nə əmrah filə? Uğur olsun, uğur gətirərəm də. Qurban? Hı. Nə xəyər? Doğru ol. Daha müasirdir, dilə yatandır. Yox, yox, doğru nəsə ürəyəmə yatmadı, ürəyəmə yatmadı. Mənə bax. Hə. Uşaq nə vaxt doğulacaqdır? Noyabr. Sən bəlkə adını noyabr qoyasan. Yaxşı yox, mən yemək zot pişirəmiş. Gedir zot bu qoya, noyabr. Nə işin var, həməm oğlum? Həsərəmə tezdi yapış. Bəlkə uşağın adını vətən qoya. İnsana bu dünyada vətəndən şirin nə ola bilər ki? Bunu qoy da vətəndə, gül kimi atdı. Vətən? Hə. Bir fikirləş. Yox, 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 mənim variantlarım. Hə. Ya zəfər, ya da qalib. Pauluna baxdı. Zəfər yaxşı da. Hə? Bax. Zəfər Fəridoğlu. Bəlkə uşaq şair oldu heç. Təxəllüsə ehtiyac yoxdur. Yenə bomba səslənir, bax. Zəfər Fəridoğlu. Amma çıxış eləyir. Gənc şair Zəfər Fəridoğlu. Bravo! Bir dənə, bax deyəcəm. Əl çal, namus. Çıxış eləyir. Gənc şair Zəfər Fəridoğlu. Bravo! Gələcək indi. İndi yiyin qalmasın. Bu da var. Bu
bu yaxına çək də. Çəkin özünə tərəf. Cəmi götürdün? Yaşasın Azərbaycan ordusu. İndi isə biz Tərtərə bağlanırıq. Hal-hazırda orada vəziyyət necədir? Son məlumatları səndən eşitmək istəyirik. Kim bilir, bəlkə Fərid də oradadır. Bilmirsən, haradadır. Biz deyir ki, haradadır, deyir, cəzə vermirlər. Bircə onu bilirəm ki, döyüş bölgəsində deyil. Yaxşı-yaxşı baxın, bu simanı yadda saxlayın. Sizə deyim ki, kadrda yaxşı və ya çirkin düşməyiniz, bax bu qardaşdan asılıdır. Yaxşı, daha niftullah, tanıdırma məni. Gəl yaxınlaşaq sıraz uşaqlara bir-bir tanıyaq. Salam. Salam. Özünüzü təqdim edin. Mən Cəbrail Dövlətzadə. Haradan olduğumu deməyəcəm, çünki bu hərbi sirdir. Mən buradan Zoraqdakı dostlarıma salam göndərirəm, Sumqayıt cəmaatına salam göndərirəm və sonda demək istəyirəm ki, anacan, məndən narahat olma, biz qələbə çalıb qayıdacaq, inşallah. Aha, qələbəyə inanan daha bir igidimiz də burada yanımızdadır, onu da fikirlənir. Yenək salam, özü təqdim edin. Salam, Həciyev Toğrul. Valideynlərimə, qardaşıma çoxlu salam göndərirəm. Ana, təzə mahnı qoşmuşam sənin üçün. İnşallah, gələndə çalacağım. İnşallah, inşallah. Keçək digər bir əsgərimizi də tanıyaq, salam. Məşləqanın bir sayılı internatını bitirmişəm. Buradan Məşləqadakı müəllimlərimə, Məşləqa uşaqlarına, bir də Məşləqa əhlinə atəşli salamlar. Cəsur döyüşçülərimizdən biri də yanımızdadır, onu da tanıyaq. Xudayar Yusufzadə. Buradan bütün Azərbaycana, bütün vətənimə salam göndərirəm. Xudayar, bax, gecənin qaranlığında qış demirsiniz, soyuq demirsiniz, yağış demirsiniz, bax, döyüşürsünüz. Təəssüratlarını bölüş bizlə, nələr hiss edirsən, nə demək istəyirsən? Bütün torpaqlarımızı işğaldan azad eləyib, üzü ağ qaydasıya xalqımızın yanına. Amin. İnşallah, amin, bütün Azərbaycan xalqı sizə amin, inanır. Inşallah. Bir əsgərimiz də var burada, döyüşçümüz, onu da tanıyaq, salam. Salam, mən Qurban Əhmədov. Gələcəyin kinoolcuyam. Başladı. Reklama başladı. Bütün fanatlarıma atəşli salamlar göndərirəm. Qoy inşallah müharibə bitsin, mənəli ekranlarda tez-tez görəcəksiniz. Amma beləcə bezdirəcək hamını. Mən Daşqın Səfiyev. Üzünü görmədiyim Gürcü qızı Nanaya sözüm var. Qız status paylaşıbdı ki, Qarabağı 30 ildən sonra Qarabağ aldırar, amma bizə alan olmadı, yeni evdə qaldıq. Üzümü həmin xanıma tuturam. Gözəl xanım, sən gecə-gündüz dua ilə gən ki, Qarabağ azad olsun. Sənin yerin dibində də olsa axtarıb tapıb mən özüm alacaq. Narahat olun. Sözü sözü. Bir gidimizdə gəlir, yaxınlaşdı bizə. Salam. Özü təqdim elə tanıyaq səni. Mənim adım Əliyev Fəriddir. Heykəltaraşımızın Bakıdan gəlmişim. Aa, Fəridi göstərin, nəzrin. Buradan salam göndərə bilərəm. Bəli, buyurun. Anama, bacıma. Bir də həyat yoldaşıma salam göndərirəm, deyirəm ki, darıxmasınlar, biz sağ-salamat gələcəyik. Bir də çubuğlu oğluma rana salam göndərirəm. Səqin ki, balacadır. Çox, cümbulus hələ noyabrda doğulacaq. Hə, da olmayıb, amma onları da göndərə bilərəm də salam artırma. Buyurun. Hamıya salam göndərirəm. İnşallah, igidlərimiz, biz də sizə inanırıq, inşallah tezliklə müharibə bitsin, siz də evinizə sağ-salamat qaydasınız. Sağ olun, Azərbaycanlı! Mən özümlə məzun köşkünəm. Harasan ki? Qubadlı Dondarı kəndindən. Hə, Qubadlı indi bizdə də uşaqlar azad elədi. Bilirəm, xəbərim var. Amma inanmıram ki, orada salamat ev qalsın. Əqiqə, niyə narahat olursan? Gedərsən, evdə tikərsən inşallah. İnşallah. Oğlum özürü də inşallah aparacam. Oradan olsun. Böyük bir nato eləyəcəm. Yaxşı, biz də çağırarsın. İnşallah, inşallah, mütləq. Özünüzə müqayyət olsun. Siz özünüzə müqayyət olun, qardaşlar. Özünüzə yaxşı baxın. Sağ olun, qardaşlar. Tanrı tükü qorusun. Sağ olun, sağ olun. Sağ olun, yaxşı Sən oldun ömrümün axarı, şimşək çaxarı, buludu tufanı, hey. Bir vaxt sən oldun könlümün gümanı, mizrabı kəmanı, fəryadı amanı, hey. Bir vaxt sən oldun bir vaxt sən oldun könlümün gümanı.
zamanı, feryadı amanı, hey. Bir vaxt sen oldun ömrümün naharı, şimşek çaharı, buludu tufanı, hey. Bir vaxt sen oldun könlümün gümanı, mızrabı kemanı, feryadı amanı, hey. Fərid, ay Fərid. Qaqa, baş verirəm, bir də telefon ver evinə danışım da. Mənimkinin zarətkası ölüb. Gör şəbəkə tapırsan. A, var, var, taparım da. Qaldır yuxarı böyle, bağırsın. Hey. Alo. Əli, qadan al, nə tərsən, anan sağ qutlar. Necə sən, ay mama? Haqqı valəli ilə çox danışa bilmirəm. Atada sağlamayın. Əni, ölürsən, ölür zad eləmə. Bəxtiyar əbinin qızı Gültəkin alacaq, ey sağ ol. Papam papasının söz gəsdə. Ay, yaxşı, sağ ol, ay mama, sağ ol, sağ ol, danışanım, sağ ol. Ay, dəli eliblər, ay qurban, bu Gültəkini görmək üçün mənə ölüm yoxdur da. Gültəkə kimdir? Ay, nə bilim, adı eliblər mənə kiməsə. Ay, bəlkə qəşəb qızdır, gör. Ay, sənə Allah tərəfi. Ay, bu Gültəkinlə birləşdirmək istəyir, hə? Mən nə evlənim? Qardaşlar, sabahki əməliyyatı adı tapmışam. Nə? Gültəkin əməliyyatı. Yanmadan yemədə söz atacaq. Gültəkin əməliyyatı. Qurban, Ali. Sən indi hamının tərsini çıx. Məsələn, mənim kimi danışa bilirsən, hə? Xəbərin yoxdur. Sabah xeyir, sən də uşaqlardan soruş görür. Sən nə qədər parodiya eləmişəm. Yapacam səni, qarım. Bəs Gültəkin maması kimi? Əli! Eşsən məni! Məbaxına bax. Qızımı görməmişsən, əlim yox. O vaxtı dədən dədəsinə söz kəs. Gəl, gəl, gəl. Ola qalxıb. Otur. Səhər döyüşə başlayırıq. İnşallah şəhərə girəcəyik. Toparlanın. Ölümü gözə alın. Buradan sağ çıxmamağı da var. Halallaşın bir-birinizdən, qardaşlarım. Kimin nə sözü, vəsiyyəti var eləsin. Qardaşım. Qurban, sabah bir dənəsi olsa... Təhlisən onu. Sözümü kəs deyirəm də. Mən səndən böyəyəm. Nəsə olsa... Evə bir baş heç nə deyim. Sonra özləri öyrənər. Yaxşı. Haqqılı. Allah, mən haqqılı olabilir. Eşitdim. Bir baş heç nə deyirsən. Hə, neyinirik sabah? Hazırsız ə, canavarlıq. Müharibədən sonra ikinci solo konsertini hazırlayacağım. Arzum budur. Ata-baba yurdunda Füzulidə konsert. Dumanlı dağları başında durdum. Dumandan özümə bir xeymə qurdum.
Burnu eyni burnu sen. Eyni burnu. Sen için çok darıxıram. Bence ben sen için daha çok darıxıram. Yaxşı olacaq. Sən mənim ürəyimsin. Niyə də ürəyim deyilsin? Dəyişdi, bugün nə ürəyim deyilsin? Sən mənim göz bəbəyimsin. Danışarsan boş şeydi. Yat Niguş ya. Her şey yaxşı olar inşallah. Korktum. Korktum Nazir. Korktum. Bu beyanat bizim şanlı ve şadam ki bugün bu müjdəni Azərbaycan xalqına verir. Hesab edirəm ki bu bəyanatın imzalanmasının səbəblərindən biri de dünən qeyd etdiyimiz parlaq qələbəmiz, tarixi qələbəmiz, Şuşanın işğaldan azad edilməsidir. Füzuli bizimdir. Cəbrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Ay Nigar, nə olub sənə? Qütərsən nəsə? Nəsbətilə, harda yaşamasından asılı olmayaraq, bütün həmbətlərimizi ürəkdən təbrik edirik. Yaşasın Azərbaycan xalqına. Ay qız, əsgər gelib istirahətə getməyib ki, hər dəqiqə mesaj yazsın sənə. Bax, Şuşa artıq bizimdir, biz artıq qalib xalqıq. Hər şey yaxşı olacaq. Yaxşı olacaq, inan mənə. Fərid bilirdi, bugün əməliyyat olacaq. Darıxma. Zəng vurdu mənə. Darıxma, inşallah mütləq zəng edəcək. İnşallah. Canamlar, Əsgər Əhmədov. İcazə verin, mərz verin. Gəl, qurban, gəl. Dostların şəhadət zirvəsinə ucaldı. Başın sağ olsun. İndi cənnətdədirlər. Dostları kimi ailəsindən də xəbərsən çatdır. De ki, qəhrəman kimi döyüşüb əbədiyyətə qovuşdular. Necə deyim, komandir? Necə zəng vurum? Fərdin yoldaşı bir gün əməliyyat olunmalıydı. Yəqin Sərdin özünə yer tapa bilmir. Fərdin zəngin gözləyir. Bu vəziyyətdə necə deyim, komandir? Elədir. Fərd ona mütləq zəng vurardı.
Nargın telefonu. Çetin olsa. Yok komandir. Yok. Salam. Ferit, Ferit ne yaşı sen vurdun? Elini kere kalmıştım ki senden. Festim işte. Ben ameliyat olanda yanında olacaksan ne oldu? Nicar gelebilmedim. Döyüş vardı özüm bilirsen. Narahat olma geleceğim. De görüm haradasın. Ne vakit gelirsen. Çok darıkmışam sen. Çok seviyorum seni. Ben de darıkmışam. Ben de sevirem. Ben seni daha çok sevirem. Oğlumuzun adını Zəfər qoyarsan. Yaxşı Zəfər yazdır. Yaxşı. Mənə bax. Sağ ol, Nigar. Az danış. Gəlib özün yazdırarsan. Yaxşı ki, sən gələ. Nigar. Nigar. Elə sadəcə Nigar. Digər Nigar sənlə indi. Mən tez elə əməliyyat aparırlar mənə. Nigar mənim sevdiyim. Başqa öz yerində. Nigar, yaxşı da. Danışa bilmirəm. Sesin başka cür gelir. Yaxşı da her şey orada. Ben Ferit. Komandir çağırır, ben kaçtım. Nigaranam.
tekçe senden nigaranam, senden nigaranam. Ömür ötür geçir, aram aram, hiç bilmirsen belki yok amaram. Yalnız seni seni soruşaram, senden nigaranam. Ömür ötür geçir, aram aram, hiç bilmirsen belki yok amaram. Yalnız seni seni soruşaram, senden nigaranam. Senden nigaranam. Senden nigaranam.